Azərbaycanın məşhur dildar guşəsi olan lahıc bütün dünyada öz el sənəti ilə, sənətkarları ilə, memarlıq abidələri ilə, memarlıq üslubu ilə tikilmiş yeraltı və yerüstü abidələri ilə məşhurdur. Bu gözəl lahıcı görməkdən ötürü dünyanın bütün devlətlərindən, Avropa devlətlərindən, Amerikadan, Almaniyadan, Yaponiyadan, İngiltərədən, Fransadan dəfələrlə insanlar bura axışıb gəlirlər bu gözəl guşəni görməyə. Biz bunu ilə fəxr edirik. Eyni zamanda Lahıcda çoxlu sənətkarlar mövcud olmuşdur, ta keçmişdən indiyə qədər. O sənətkarlardan misgərçilik, dəmirçilik, qalayçılıq, qabbağlı, sərraclı, corabçılı, xalçaçılı, quluşçulu və s. sənətlər qismən də olsa bu günləri Lahıcda yaşayır. Biz çalışmalıyıq, əl-ələ veribən insanlarla, gözəl insanlarla bir yerdə çalışıb bu sənəti tamamilə bərpa edəyək və xalqımız burada işlə təmin olunsunlar. Və işlə təmin olarsa, Lahıcı keçmişi öz-özünə qayıdar inşallah. You see, before states, craftsmen and others, do you like Lahıc? Yeah. Okay. Yeah. Are you want to give the answer? You know. Bunlar turistler, bunlar sorry. Bunlar turistler, İsveç bölgesinden geldiler ve bir gün Bakı'da oldular ve sonra Lahıc hakkında çok eşidirler ve indi gəliblər, seyr eləyirlər Lahıcı. Lahıcı çox xoşlarına gəlir. Müzeydə oldular, sonra sənətkarların iş yerlərində oldular, maraqlandılar. Çox xoşlarına gəlir. Təbii gözəllikləri, sənətkarları, sənətkarlığı, qədimliyi ilə yaşamağındadır Lahıc. Zamanın axarında bu unikal məkan bir sıra özəlliklərini itirsə də, ümumiyyətlə qədimliyini itirməyib. Lahıcın gözəlliyi də, dəyəri də onun qədimliyindədir. Müasir günümüzlə, dərd sərimizlə qoşa addımlayan qədimliyində. Qədimlikdə isə bir təmizlik, bir cazibə, bir əbədiyyət var. Mədəniyyət və məişət tariximiz, irsimiz var. Orada bizim əcdadlarımızın, ulularımızın ruhu yaşayır.